ve Azerbaycan ve Ermenistan Xarici İşlər Nazirləri bir video konferans keçirdi. Bu video konferansla bağlı sizin təəssüratlarınız nəticə olacaq mı sizcə? Bu video konferans özü bir çox bir pis nəticə oldu. Yəni ki, o mənada pis nəticə oldu ki, siz bilirsiniz ki, video konferans gün orta saatlarında Rusiya Xarici İşlər Naziri Lavrov bir tədbirdə bəyanat verdi. Bəyanat da bundan ibarət oldu ki, adıdır Qarabağlıq Qarabağ münaqişəsinin həlli yollarını mərhələli həlli olmalıdır. Ortada Madrid prinsipləri var, yeniləşmiş prinsiplər, adında Kazan prinsipləri var və bu istiqamətdə müzakirələr davam edir. Bu Lavrovun bu bəyanatı olduqca sərt qarşılandı Ermənistan tərəfindən. Təxminən 2 saatdan sonra Ermənistan Xarici İşlər Naziri Minat Zaqanyan 3 tezisindən, 3 bənddən ibarət məsələ Lavrova çox kəskin tənqid elədi ki, Azərbaycanın ümumiyyətlə bu münaqişənin həlli heç bir mərhələli həlli yoxdur, paket həlli olmalıdır və bu paket həllində də Artsax xalqının, yəni ki, Dağlıq Qarabağ ermənilərinin Azərbaycanın tərkibində qeyri-mümkündür. Yəni, faktiki olaraq bu danışıqların imtina deyildi, yəni bu danışıqların mənasız olduğunu, yəni Dağlıq Qarabağın müstəqillik məsələsindən danışdı. O yer, ətrafdakı işğal olunmuş rayonları isə özləri üçün təhlükəsizlik zolağı hiss edirlər ki, hiç əvvəllər bir 10 il bundan qabaq fikirləşirdilər, deyirdilər ki, da bu 7 rayon qayıdar, amma indi onu da eləmirlər. Yəni bizim apardığımız uğursuz siyasətin nəticəsi olaraq artıq bundan da ifadə edildi. Bunu da dillənmirlər. Bu 7 rayon məsələsində qoymurlar. Və gələk video konferansa. Bütün bu bəyanatlardan sonra da Azərbaycan Xarici İşlər Nazirinin Minsk qrupunun həm sədrləri ilə bərabər, Minsk qrupunun üzvləri ilə bərabər video konferans oldu. Minas Akanyanın bu bəyanatından sonra bu video konferansın özündə Azərbaycanın iştirak eləməsi yanlış bir məsələ idi. Biz çox bir kəskin bəyanat verib həmin video konferansdan imtina eləmək lazım idi və burada heç bir fikirləşmək lazım deyil ki, yox bu Minsk qrupundan ayıbdır və s. Nə ayıbdır? Azərbaycan siyasəti, Azərbaycan taleyi həll olunan məsələlərdə, Qarabağ məsələsində heç kəsə ayıbdır söhbəti deyə bilmərik biz. Deyir ki, artıq sülh danışıqlarına faktiki olaraq predmetsizdir. Ortada Azərbaycanın ərazi bütövlüyü yoxdursa və buna razılaşmırlarsa bundan imtina edilməli idi. Çox təəssüf ki, həmin video konferansdan imtina edilmədi. Video konferans oldu və ən pisi də o oldu ki, video konferansda 2008-ci ildə sonuncu dəfə Azərbaycan Xarici İşlər Naziri ilə Ermənistan Xarici İşlər Nazirinin birgə bəyanata imza atmağı olmuşdu 2008-ci ildə. Mayndorf məsələsi vardı, o adı ilə idi. 92-ci ildir ki, biz hansı məsələyə bircə imza atmışıq ki, indiki koronavirus məsələsində və yaxud da ki, BMT-nin çağırışları məsələsində götürüb bircə bəyanat imza. Çox yanlış bir məsələ oldu, bircə bəyanat da imzalanmamalıydı. Əksinə, Azərbaycan sərt mövqe göstərməli idi. Biz, bizim keçmiş Xarici İşlər Naziri Tofiq müəllim dediyi kimi, həkim deyilik, virusoloq deyil ki, koronavirus məsələsini müzakirə edirsiniz və yaxud da Qarabağ məsələsini müzakirə edir. Çox təəssüf ki, olunmadı və Azərbaycanın növbəti dəfə uğursuzluğa səbəb oldu. Çox müsbət, amma bir tərəfə ondadır ki, bu məsələləri təkcə biz tənqid eləmirik. Artıq bir neçə millət vəkilləri, 4-dən çox millət vəkilləri Azərbaycan Xarici İşlər Nazirinin bu mövqeyini kəskin tənqid ediblər ki, bu cür dişçi siyasət aparmaq olmaz, bu cür diplomatiya aparmaq olmaz. Bunlar yanlışdır və bizim verilən reaksiyamızda ermənilərin verdiyi belə də ki, bəyanatlara adekvat deyil. Çox yumuşaqdır, sərt deyil. Mən istərdim ki, sözün həqqi mənasında daha çox dilimizdə bu məsələlərin sonunda hərbi müdaxilənin qaçılmaz olduğu xüsusi vurğulansın və bütün məsuliyyətində işğalçının üzərində dayandığı bütün beynəlxalq aləmə, daha doğrusu konkret olaraq elə Minsk qrupunun üzvlərinə həvalə olunsun, onlara bildirilsin ki, çatdırılsın ki, belə olacaq. Biz mətbuatdan izlədik və bizlər də dərc etdik sizin həmin o açıqlamanızı. O açıqlamanı ona görə vermişdiniz ki, ermənilər Kəlbəcərə su elektrik stansiyası tikirlər və belə bir açıqlama verdiniz ki, diversant qrupu işə düşsə, həmin o texnikanı vursa, bir də orada heç nə tikə bilməyəcəklər. Azərbaycanın bu bəyanatları yaxşı yoxsa bu diversant qrupları sizcə? Mən üzr istəyirəm. Siz bilirsiniz ki, bu qondarma rejimin yeni prezidenti seçildi, Arayik Artunyan, keçmiş orada baş nazir olan və bunun ilk bəyanatı mətbuat qarşısına çıxış eləyəndə ilk sözü eləməz Kəlbəcərdə su elektrik stansiyasının təzəcə başladığımız su elektrik stansiyasının yarımçıq qalmasını və bunun mütləq davam etdirəcəyini bəyan eləməsi oldu. Buna da bizim heç bir reaksiyamız olmadı. Halbuki buna heç əgər susmuşduqsa, buna reaksiya tamamilə başqa cür verilməli idi.
Bizim diversiya təxribat, diversiya daha doğrusu kəşfiyyat gruplarımız var. Bu gruplardan ibarət məsələni həll edib, əgər həmən ses, nəinki həmən sesi, bu 27 il ərzində məskunlaşma ilə bağlı Dağlıq Qarabağ ətrafında aparılan bütün məskunlaşma tikilən tikililəri, tutaq ki, uşaq bağçaları, məktəblər, kafelər, restoranlar və s. obyektlər, kiçik sexlər və s. bütün bunların biri partladılmış olsaydı, biri dağıdılmış olsaydı, nəinki su elektrik stansiyası, heç indi balaca bir butka da dikməyə cəsarətləri çatmazdı. Çox təəssüf ki, bunu eləmirlər. Və bunu siz düz deyirsiniz, bunu sözlə yox, bunu əməllə eləmək lazımdır. Və bunu da həmin Minsk qrupu qarşısında məsələsini qaldırılmaq lazımdır ki, neçə ki, məskunlaşma, bu problem həll olunmayıb, məskunlaşma aparılacaqdır. Bu məskunlaşmaya qarşı biz ateşkəsi də pozacaq, biz həmin yerləri də dağıdacaq və bunu uzaq vuran silahlarımızla da vuracaq və bütün məsuliyyət də həmin o məskunlaşmanı aparan işğalçı tərəfin üzərinə düşəcəkdir. Çox təəssüf ki, bütün bunlar olmur. Olmadığına görə də düşmən böyük-böyük layihələrdən danışır. Araz qırağındakı belə deyək ki, şəhər salmadan danışır. Siz bilirsiniz ki, təkcə İran tərəfdən Arazın üstündə, təkcə Cəbrayil rayonunun ərazisində 4 körpü salıb. İran salıbdır. Və buradan İran tirləri, İran bütün gecə gündüz Dağlıq Qarabağ separatçılarını təmin eləməklə məşğuldur. Bizim hansısa bir reaksiyamız varmı? Bu rəsmi reaksiyamız bildirirmi? Və yaxud da ki, biz pilotsuz aparatlarla qalxıb həmən körpüləri dağıtmışıqmı? Yox, heç bir şeylər eləmək. Bütün bizim istəyir hərbi nöqtəyi nəzərindən, istəyir diplomatik nöqtəyi nəzərindən apardığımız uğursuz siyasət erməniləri daha çox ruhlandırır, daha çox məskunlaşmaya səbəb olur. Qarşı tərəflərdə bizim beynəlxalq sərhəd bizim olmamıza baxmayaraq oradan körpülər saldır, öz fəaliyyətlərini göstərirlər. Belə davam etsə, Qarabağ məsələsi yalnız düşmənin xeyrinə həll oluna bilər. Bu siyasət dəyişməlidir. Bəs Lavrovun son açıqlamasını siz izlədiniz, müəyyən qədər də şərhlər verdiniz. Yəni bu Lavrovun açıqlamasına nə dərəcədə inanmaq olar? Yəni hər hansı bir göstərici varmı? Bilirsiniz, bütövlükdə götürəndə iş baxışdan müsbətdir. Təbii ki, yəni burada söhbət Azərbaycanın ərazi bütövlüyü məsələsindən də danışmışdı orada və mərhələli həll planından danışmışdı. Amma bu zaman-zaman olan məsələdir, amma Rusiya burada sözün həqiqi mənasında səmimi olmur. Səmimi olmadığına görə Lavrovun bu məsələdə də sona qədər səmimi olacağına biraz inanmaq çətindir. Amma bütövlükdə bundan yararlanmaq lazım idi. Siz özü də gördünüz ki, buna ən kəskin reaksiyanı ermənilər özü bildirdi. Hərçənd ki, Rusiya bunun havadarıdır, belə də ki, Cənubi Qafqazda, Ermənistan ərazisində daha doğrusu ordusu var, briqadası var və s. Onu qeyd eləmək xüsusilə lazımdır ki, Lavrovun qarşı verilən kəskin cavabı, Ermənistanın kəskin cavabını, məhz Azərbaycan bundan yararlanmalı idi. Çox təəssüf ki, biz yararlanmağı da görmürük. Və sona qədər də Lavrova inanmaq çətin məsələdir.